Salam əziz şagirdlər, əziz abituriyentlər. Bugün biz yenə də öz missiyamızı davam etdirərək yeni mövzumuza keçid edirik. Yeni mövzumuz olacaq dil və yazı. Uşaqlar, məlumdur ki, bəşər tarixi mövzu olandan bəri insanlar ünsiyyətə cəlb olunub, insanlar bir-birlə ünsiyyətdə olublar və bu ünsiyyətlər müxtəlif formalarda olub. Yəni yazı, əl-qol hərəkətləri, müəyyən qırıq-qırıq səslərlə qarşı tərəfi başa salmağa çalışırlar. Amma deyək ki, ən ali, ən ümdəgidən ünsiyyət vasitəsi məhz dil olaraq hələ də öz mövcudiyyətini saxlayır. Yəni dil insan arasında ən vacib, ən önəmli faktordur. Biz indi həmin o dil haqqında digər məqamlara toxunacağıq. Demək, dil ictimai hadisədir, fizioloji quruluşa görə dəyişə bilir, mühit və şəraitə görə dəyişə bilir, irqi və irsi əlamətlərlə tənzimlənir və ünsiyyət vasitəsi sayılır. Demək, biz ilk olaraq gələk ictimai hadisə olaraq bilir ki, dil yalnız cəmiyyətdə mövcud olur. Yəni, cəmiyyət daxilində dil yaranır. Cəmiyyətdən qeyri, cəmiyyətdən kənar dil mövcud ola bilməz. Demək, məhz dilin cəmiyyətdə formalaşması bizə dilin ictimai hadisə olmasına dəlalət edir. Fizioloji quruluş olaraq insan orqanizmi şaquli vəziyyətdə, qamətli şəkildə şaquli vəziyyətdə olanda daha çox insanda əmək qabiliyyəti artır, digər danışıq səslərində fərq yaranır, insan daha rahat şəkildə ünsiyyət saxlayır. Məhz bu ardıcılığa diqqət versək, görərik ki, yəni fizioloji quruluşda insan şaquli vəziyyətdə dayananda ağciyərlərdən gələn hava axını vasitəsilə səs aparatından keçərək, danışıq üzvlərindən səs aparatından keçərək məhz danışıq səsləri, hansı ki, istifadə etdiyimiz səslər, danışıq səsləri yaranmağa başlayır. Və əlavə olaraq deyə bilərik ki, şaquli vəziyyətdə olanda insan həmçinin əmək qabiliyyəti artır, daha rahat şəkildə əməklə məşğul ola bilir və bu əməklə məşğul olmaq ciddi şəkildə beynin inkişafını tənzimləyir. Və beynin inkişafı özü öz növbəsində isə, yəni yüksək həddə inkişafı nəticəsində o şuur və təfəkkürü formalaşdırır. Şuur və təfəkkürü formalaşdırır. Və bu şuur və təfəkkür öz inkişaf mərhələsindən sonra, yüksək inkişafından sonra məhz son olaraq dili tənzimləyir və dil yaranır. Və təsdiq edilir ki, məhz dilin yaranmağı bu cür proseslərin nəticəsi olaraq göz qarşısındadır. Ondan sonra biz keçirik mühit və şəraitə. Biz bilirik ki, mühit və şərait insanı dəyişə bilər. Yəni biz mühit və şəraitdə insan dil olaraq, insanın dili də müəyyən dəyişikliklərə uğramalıdır. Yəni necə? Tutaq ki, hər hansı bir, deyək ki, körpə uşaq, Azərbaycanlı körpə uşaq, təzə doğmuş bir körpə uşağı aparıb başqa bir İngilis ailəsinə təqdim eləsək, orada dil açmağa başlayan uşaq o ailədə böyüdüyü üçün məhz Azərbaycan dilində deyil, baxmayaraq ki, Azərbaycanlıdır, valideyni də həmçinin irsi olaraq Azərbaycanlıdır, bioloji olaraq həmçinin, amma yenə də o məhz Azərbaycanla danışa bilməz. Çünki məhz dediyimiz kimi dil mühit və şəraitə görə dəyişə biləcək. Çünki orada böyüyür, onların deyək ki, bütün xarakterli xüsusiyyətlərini orada mənimsəməyə başlayır. Və bu mühit və şərait bizi gətirir irqi və irsi əlamətlərə. İrqlə bağlı ola bilər, bəli, tutaq ki, ailədə valideyn qara dərili və ağ dərili irqi olaraq normal, bəli, dəyişməyə bilər bu. Yəni, Azərbaycanlı bir valideynin ağ dərili olması həmin uşağın ağ dərili olmasına dəlalət edə bilər. Baxmayaraq ki, digər mühitə düşübdür. İrqin fərqi yoxdur. Amma irsi əlamət dediyimiz kimi dəyişəcək. Çünki atadan oğula irsi keçirsə, yəni bu demək deyil ki, irsi olaraq bu mütləq və mütləq ata bu dildə danışır, valideyn bu dildə danışır, ana bu dildə danışır. Məhz uşaq da o dildə danışmalı, xeyr, əsla belə ola bilməz. Onunla bağlı deyilməz. Sonra keçirik növbəti ünsiyyət vasitəsi olaraq
Biz dediyimiz kimi dil ən ali ünsiyyət vasitəsidir və insanlar ta qədim zamanlardan, bayaq da qeyd elədik, qədim zamanlardan insanlar bir-birlə ünsiyyət sağlamaq üçün müxtəlif yollardan istifadə edirlər. Yəni bu müxtəlif yollar biz bilirik ki, yaxın bir çevrədə, yaxın bir ərazidə məhz qırıq-qırıq səslərdən, şərti işarələrdən, mimika və jestlərdən istifadə edərək yaxın məsafəni deyək ki, başa sala bilər. Amma artıq məsafələr uzandıqca, səbəb nədir məsafəyə? Biz bilirik ki, tarix fənninə inteqrasiya olaraq deyə bilərik ki, tarixdən bilgimiz var ki, yəni bilgi olaraq deyə bilərik ki, insanlar müəyyən müddətdə, müəyyən ərazidə yaşayır, digər əraziyə köç edirsə, demək buna səbəb var. Öz istəyi əsasında deyil. Şəraitlə, torpağın münbütlüyündən bağlı ola bilər, daha çox münbüt ərazilərə meyləndiyi üçün ərazilər fərqli şəkildə, məsafəli şəkildə uzaqlaşa bilər. Və bu yüzden məsafələr ki, yaşayış məskənləri uzandıqca, məsafələr böyüdükcə, demək, qırıq-qırıq səslər, səsin yetdiyi yerə qədər səs mövcud ola bilər. Və həmçinin işarələr görünən məqama qədər mövcud ola bilər. Və bunları keçəndən sonra məcburdur ki, müəyyən başqa üsullara keçilsin, müəyyən bir keçid olmalıdır. Müəyyən bir, elə bil ki, növə keçid olunmalıdır. Bu isə artıq bizə ünsiyyət vasitəsi olaraq bizə məsafələr keçid eləyir məhz yazıya. Məhz yazı bu zaman yazının yaranmasına şərait yaranır, münbüt bir şərait yaranır. Yəni digər xüsusiyyətlər məhz buna təsir edir ki, şərait yaransın ki, yazı yaransın. Demək, biz yazıya keçək. Yazı insan arasında çox vacib olan önəmli faktordur müəyyən dövrdə. Bütün yazılar, birazdan digər əraziyə göndərişlər, hamısı yazının hesabına mövcud olur. Demək, yazının tarixi mərhələləri var. Yəni, yazı indiki dövrə elə də asan bir, rahat bir şəkildə gəlməyib. Müəyyən tarixi dövrlər keçib gəlibdir. Həmin tarixi dövrlərin ilk əvvəli olan əşyavi yazıdır. Məhz əşyavi yazı. Əşyavi yazı adından göründüyü kimi əşyalar üzərində qurulan bir sistemdir. Əşyalar üzərində yazılan, əşyalar üzərində aparılan bir növdür. Əşyavi yazıya, məsələn, biz Çəyli Dağ əsərində, Bir Qalanın Sirri əsərində, orada Həkim Babanın göndərdiyi orada olan daş və dəmir, daş və daş, qanlı qaya, daş parçası, sim və nar. Yəni bunları oxumaq üçün qıfıl da vardı orada. Bunları oxumaq üçün, yəni demək istəyir ki, Həkim Baba həmin o əşyaları oxuyanda qanlı qayada zəncir var olduğu üçün məhz zindanda saxlanılır Simnar xan tərəfindən. Görürsünüz, onları biz bir yerə yığanda biz görürük ki, onu oxumaq olur. Yəni bu oxumaq bizə əşyavi yazını verir. Daş dəmir nalında daş və dəmir misal çəkə bilərik. Müasir dövrümüzdə də məhz əşyavi yazıya rast gəlmək mümkündür. O misallarla təsdiqləyə bilərik. Məsələn, adi bir nişan mərasimi, toy mərasimində izdivac, deyək ki, simvolik olaraq izdivac məhz adi nişan üzüyü, adi bir üzüyü əşya kimi, belə deyək, bir qız, bir oğlanın və ya oğlan qızın əlinə keçirdiyi həmin üzük məhz əşyavidir. Yəni, əşya artıq əlimizdədir. O əşyavi yazıya nümunə ola bilər. Və yaxud biz hər hansı bir yay tətilində bəzən istirahət eləmək üçün müəyyən ərazilərə, dağlıq rayonlara üst tuturuq. Həmin o dağlıq rayonlarda biz yol boyu gedəndə görürük ki, təndir var. Təndirin kənarında, təndirdə biz bilirik ki, təndir çörəyi bişirilir. Daha maraqlı olsun deyə bəzən biz istifadə edirik bundan bildiyimiz kimi. Həmin o təndirdə bişirilən çörək təndirin yanına qoyulur satış üçün. Çörəyin özü görürüksə, əlimizə alıb baxırıqsa, həmin o görünən, reklam üçün görünən çörəyi, rəsmi çörəyi əlimizdədir, baxırıq, fakt görürük ki, orada var artıq çörək. Bu artıq əşyavi yazıya nümunədir. Ondan başqa, biz əşyavi yazının müəyyən təkamül dövründən sonra yavaş-yavaş həmin o dediyimiz əşyaların yavaş-yavaş şəkli çəkilməyə başladı. Daha rahat olsun deyə, məhz növbəti keçid olduğu şəkli yazıya keçid oldu. Şəkil yazı başqa digər adı piktoqrafik yazı. Bu da İngilizcə picture sözündəndir, şəkil deməkdir. Piktoqrafik yazıya keçid olundu. Piktoqrafik yazı, yəni şəkil yazıda əşyaviyyat nisbətən daha da biraz da rahatlaşdı. Şəkil yazıda hal-hazırda biz indiki dövrümüzdə də şəkil yazıdan
geniş bir şəkildə demək olar istifadə edirik. Yəni artıq real həyatımıza qoşulub. Şəkil yazıya misal olaraq biz göstərə bilərik ki, adi biz hər gün dediyimiz kimi istifadə etdiyimiz adi deyək ki, mağazalara gedirik. Mağazalarda yəni çöl hissəsində mağazaların tutaq ki, gedirik paltar mağazalarına və paltarın müxtəlif çeşidli kişi, qadın, uşaq geyimlərinin şəkilləri çöldə vitrində göstərilir. Və içəridə o eynən onlardırsa, həmin göstərilən paltar növləri, paltar çeşidləridirsə, içəridəki onlardırsa, demək bu şəkil yazıdır. Yəni çöldə nə varsa şəkil olaraq, içəridə onlar satılırsa, onlardan varsa, bu artıq şəkil yazı deməkdir. Yəni şəkil olaraq nədir? İçəridə də odur. Yəni bu şəkil yazıya nümunədir. Və yaxud biz gedirik hər hansı bir ət dükanına. Ət dükanında bilirik ki, kiloya ət satılır. Biz orada onu baş, əl-ayaq, müəyyən deyək ki, quzunun, qoyunun müəyyən hissələri, parçaları, orqanın müəyyən hissələri, şəkilləri var orada. Demək, bu şəkil yazı nümunədir. Çünki burada artıq kiloya satılır. Yəni ona görə biz şəkil yazıya bir çox nümunələr də göstərə bilərik. Şəkil yazı müəyyən mərhələdən keçəndən sonra artıq növbəti mərhələ gəldi, fikri yazı. Başqa bir adı ideoqrafik yazı. Bu da idea, ingilis dilində fikir sözündən yaranıbdır. Fikir yazı. Fikir yazı şəkil yazıdan sonra yaranıbdır və o da müəyyən təkamül dövrü keçibdir. Daha da təkmilləşmiş şəkildir şəkil yazının. Fikir yazıda isə görünən tərəf deyil, gizli məqamlar var, simvolik, rəmzi məna daşıyır. Yəni biz burada fikri yazıda görünən tərəf, məsələn, adı işıqfor. Biz istifadə edirik işıqfordan, biz maşın sürəndə istifadə edirik, yol hərəkət qaydaları. Yol hərəkət qaydalarının kənarda, yolların kənarında biz maşın idarə edəndə görürük ki, müəyyən şərti işarələr var. Yəni adi deyək ki, tutaq yazılır, orada yazılır, bax belə deyək, adi yol kənarında yazılır ki, məsələn, yazılır 90, kənarında isə qırmızı. Bu deməkdir ki, yaxşı, bunun üstünə yazılırmı ki, 90-dan yuxarı sürmək qadağandır. Qətiyyən yazılmır. Demək, burada o deməkdir ki, fikri yazdı. Yəni düşünməli ki, kənar yüz qırmızıdır. Yəni 90-dan yuxarı sürmək olmaz, qadağandır. Bu artıq şərt işarə. Və yaxud digərlərinə də biz rast gələ bilirik. Bəzən görürsən ki, yol kənarlarında biz hər hansı bir plakatlar olur bəzən. Onların kənarında biz müəyyən işarələr görürük. Tutaq, çəngəl bıçaq işarəsi bəzən görürük biz bunları. Yəni bu demək deyil ki, yolun qırağında çəngəl bıçaq satılır. Qətiyyən. Bu düşünür ki, yəni yolda müəyyən məsafədə, bəzən kilometrajını, bəzən metr məsafəsini qoyur ki, bu o demək deyil, orada çəngəl bıçaq var. O demək ki, orada restoran var, yeməkxana var. Yəni ona işarə verir. Yəni bir daha bizə sübut kimi onlar da göstərilə bilər. Və yaxud digərlərini biz deyə bilərik, adi göyərçinin sül quşu olmasını biz deyə bilərik. Və yaxud digərlərinə də çoxlu misallar da çəkə bilərik. Və yaxud adi dəvətnamələrdə görürük ki, üzərində bu cür işarələr var. Üzü işarəsi, yəni bu bayaqları əşyav yazıda qeyd elədik. Rəsmi əlimizdəsə üzü əşyavidir, amma artıq dəvətnamənin üstündə şallıq sayının üzərində qoyulan üzü o izdivac anlamındadır. Yəni artıq izdivac, bir qız bir oğlandan izdivac qurmasının şərti simvolik işarəsidir. Ondan sonra bizim növbəti yazımız, belə də yazı növü ən son olan və təkmilləşmiş variantdır. Hansı ki, bu dövrdə də ən ümdə gedən, ən vacib olan yazı növü hərfi yazı, yəni başqa adı fonoqrafik, fon səs deməkdir, arxa fon səs, fonoqrafik yazı növüdür ki, bu da səsli yazı hərfi yazıdır ki, hansı ki istifadə edir. Orxon yenisi əlifbası, türk əlifbası olan məhz hərfi yazı ilə yazılıbdır. Və hərfi yazının ilk mərhələsi sillabik yazı olmuşdur. Yəni heca yazısı. Burada bir hərf, bir neçə səsi ifadə edirdi. Yəni bir neçə səsi ifadə edirdi. Və bu da sillabik yazı hesab olunur. Artıq bizim dərsimiz, izahlarımız bu qədər. İnanıram ki, başa düşə bildik. Əziz abituriyentlər, əziz şagirdlər. İnşallah davamı eləyərik növbəti dərsimizdə.
Allah qoysa davamı gələr. Sağ olun.